Gəncə və Bərdədə ermənilər tərəfindən terror aktlarının törədilməsi və bunun nəticəsində dinc əhalinin qətlə yetirilməsi Azərbaycana yaxın olan ölkələrdə narahatlıq doğurub. Belə ki, İsrailin Azərbaycandakı keçmiş səfiri Arthur Link bu ölkənin dəmir qübbə sisteminin Azərbaycanda mülki əhalinin qorunması üçün istifadə edilməsi təklifini irəli sürüb. Keçmiş səfir bu barədə öz Twitter hesabında yazıb. Stat: Sderot, Aşkelon və Birşevadan olan İsraillilərə bu hekayə tanışdı. Döyüş meydanındakı itkiləri tarazlaşdırmaq üçün mülki əhaliyə raket atılır. Biz dəmir qübbə sistemini Azərbaycanla bölüşməliyik deyə Arthur Link vurğuluyub. Dəmir qübbə İsrail tərəfindən istehsal olunmuş, istənilən hava şəraitində işləməyi bacaran qısa mənzilli hava hücumundan müdafiə sistemidir. Bu sistem istənilən ərazini 4 kilometrdən 70 kilometrədək məsafədən atılan qısa məsafəli raketlərdən və ya artilleriya ateşindən qorumaq imkanına malikdir.